ABŞ-ın vitse-prezidenti Mike Pence Avropanı Amerikanın qatil inqilabçı rejim adlandırdığı İrana tətbiq etdiyi sanksiyalara xələl gətirməkdə günahlandırıb. Avropalı tərəfdaşlarımızın İran nüvə razılığından geri çəkilməsinin vaxtı gəlib çatıb. Pence transatlantik müttəfiqlərini Venezuela məsələsinə görə də tənqid edib və Avropanı Vaşinqtonun yolunda irəliləməyə çağırıb. Bugün biz Avropa İttifaqını azadlıq üçün addım atmağa və Juan Guaidonu Venezuelanın yeganə qanunu prezidenti olaraq tanımağa çağırırıq. Vitse-prezident həmçinin Avropanın Moskva ilə əlaqələrindən də bəhs edib və Rusiyadan Almaniyaya Nord Stream 2 qaz boru kəmərinin inşasını tənqid edib. Kansler Angela Merkel isə Almaniyanın Rusiya qazından asılı olduğuna dair fikirləri rədd edib və Avropanın İranla bağlı mövqeyini müdafiə edib. Biz İranın zərər verən və çətin təsirlərinin qarşısını almaq kimi ortaq məqsədimizə yeganə razılıqdan geri çəkilərəkmi, yoxsa əlimizdəki bu yeganə vasitədən istifadə edərək onlara təzyiq göstərərəkmi çatacaq? Pence ABŞ-ın NATO müttəfiqlərinin müdafiə xərcləri ilə bağlı öhdəliklərini yerinə yetirmələrinə dair çağırışlarını da yeniləyib. Yeni araşdırma bir çox Avropa ölkəsinin bu məsələdə geri qaldığını göstərir. NATO müttəfiqləri Amerika qoşunlarını Suriyadan çıxarmaq planları ilə bağlı narahatlığını ifadə edib. Lakin ABŞ-ın nümayəndə heyəti Avropalı müttəfiqlərin nə üçün Suriyaya quru qoşun göndərmək istəmədiyini sual edib. Biz siz daha çox iş görməlisiniz deyirik, amma Amerikalıların müdafiə xərclərini artırmağımızı və ya müdafiə üçün pul verməyimizi istəyəndə biz diplomatik baxımdan çox çətin sualda üzləşirik. Onlar ortaq təhlükələrlə üzləşdiklərini desə də, konfransda diqqət mərkəzində müttəfiqlər arasında artan transatlantik gərginlik olub.